Hətta gözləyir Fərhad Eyyubova köçücü ekspertimiz. Onunla danışaq, sonra tamaşaçımızın mesajını səsləndirək. Çox gözlətməyək Fərhad Bey. Sabahınız xeyir. Salam, sabahınız xeyir. Əleykümə salam, hər vaxtınız xeyir olsun. Fərhad Bey, bir sualımız var. Bakıda yenidən tramvaylar mümkündürmü? Elə mövzuya bu sualla başlayaq. Bilirsiniz, hər bir deməli, şəhərin özünün şəhər nəqliyyat şəbəkəsi var. Həmin şəhər nəqli şəbəkəsində əl-əl çatan, nisbətən rahat, təhlükəsiz nəqliyyat vasitələrindən biri tramvay nəqliyyatıdır. İndi vaxtilə bizdə tramvay olub, ancaq tramvay nəqliyyatına bir neçə göstəricisi var ki, o çox çətinliklə yerinə yetirilir. Bu göstəricilərdən biri tramvay xətlərini müəyyən qədər geniş ərazidə olması, çünki yollarda həm də kənarda avtomobil nəqliyyatı da onunla hərəkət edir. İkincisi, tramvay xətlərinin sonunda tramvay depolarının olması, o da böyük bir ərazini əhatə etməlidir. Üçüncü, tramvayın əsaslı vəsait qoyuluşunu tez bir müddətdə deyəndə, olmasa da orta bir müddətdə heç olmasa ödənilməsidir. Əgər dövlət tərəfindən olursa, indi metro səviyyəsində gələk ona illərlə dotasiyalar olsun. Bəs ümumiyyətlə necə düşünürsünüz? Yəni, hazırda Bakının yolları tramvay üçün, tramvayın yenidən bərpası üçün imkan verirmi? Maraqlı, deməli, və təhlükəsiz nəqliyyat vasitəsidir. Ona görə də məyyən yerlərdə, lokal formada, şəhərin bəzi yerlərini nəzərə almasaq, əvvəldən nəzərə alıb sahəni, onun tramvay deposunu zadı nəzərə alıb və orada əsas sərnişin axınını nəzərə alıb onu eləmək olar. İndi bu sahədə və yaxud da ki, bizdə bax, indi funikulyor var, o da bir növ tramvayın deməli, bir modelidir da. Bax, elə turistlərin cəlb olunması üçün, müəyyən qısa məsafələrdə daşınmalar üçün bu da maraqlı ola bilər. Amma geniş formada inanmıram ki, Bakı şəhərində tramvay həmin o sərnişin şəbəkəsini, sərnişin yükünü üzərinə götürə bilsin. Çünki bu çox çətin məsələdir. Həm yola görə, həm sərnişin axınına görə, həm əsaslı vəsait qoyuşunun yerinə yetirilməsinə görə, səmrəli işləməsinə görə. Bax, bu sahələrə görə elə mənə belə gərək elə bu uzun müddət bu məsələlər deməli, uzanacaq. Bəs başqa hansı alternativ nəqliyyat vasitəsini məsləhət görürsünüz? Məsələn, Sumqayıta sürət qatarı var. Bəlkə elə bax, bunun belə deyək, istiqamətlərini genişləndirək, hansısa formada bunun belə deyək, sayını artıraq? Vaxt vardı, bəlkə bir 15 il bundan əvvəl nəzərə tutmuşlar ki, yük daşımalarını deməli, dəmir yoluna yerinə yetirsinlər və bəzilərdə bunu almışlardı. Amma məsələ oradadır ki, həm sərnişinlərin, həm yüklərin qapıdan qapıya çatdırılması məsələsi var. Biz tutaq ki, Sumqayıtdan gəldi, hər hansı bir məntiqəyə gələndən sonra oradan da onlar iş yerinə, təyinat yerinə getməlidir. Orada mütləq avtomobil nəqliyyatı, avtobuslar işləməlidir. Bax, bu nöqtəyi nəzərdə bəzi məsələləri tutaq ki, ortada müəyyən bir hissənin hakim qabağını alandan sonra ondan kənar hissə, yəni həmin o məntəqədən təyinat yerinə yenə də qapıdan qapıya çatdırma məsələsi var. Ona görə əvvəldən işlənilməlidir ki, bu deməli, marşrutlar, yəni bu təyinat marşrutları hansı formada daha çoxdur? Yəni, sərnişinlər hansı istiqamədə daha çox gedir və ona uyğun da hərəkət etməlidir. Təşəkkür edirik, minnətdarıq, ekspert Fərhad Eyyubov idi bizimlə telefon bağlantısınız. Hansı istiqamətlərə sərnişin axını çox istiqamətlərdə alternativ nəqliyyat vasitələrinə ehtiyacı var? Bu detaldan yola çıxaraq, mənlə gəlir ki, alternativ nəqliyyat vasitələri haqda düşünmək olar. Hər halda ənənəvi nəqliyyat vasitələrindəki sıxlığı nisbətən azaltmaq üçün.